Allah mövləmiz, ağamız, İmam-ı Zamanun zührün təcili qərar versin. Səlavat zikr edək. Allahumma salla ala Muhammad va ali Muhammad. Auzu billahi minə şeytanir racim. Bismillahirrahmanirrahim. الحمد لله رب العالمين والصلاة والسلام على سيدنا محمد أبي القاسم وعلى طيبين الطاهرين ولعنة الله على القوم الظالمين نسجد زدي كربلاء حادثة لنا başdır, mə aparıraq, söhbət edirik. Və xatırlayıırsınızsa, bu sözü söylədik ki, Kərbəla hadisəsinin iki qismi var. Biri Kərbəlanın niyyəliyidir, yəni tövrənmə səbəbləridir. Bir neçə gün söhbət elədik, amma Yenə də o söhbətlərə, o məsələlərə toxunmağa ehtiyac var. Kir inşallah gələn günlərdə də o mövzulara toxunarıq. Və bir də Kərbəlanın necəliyi var. Yəni o Kərbəla hadisəsi Kərbəla çölündə necə baş verdi, orada baş verən hadisələr və həzrət imam sənə ali salamın səhabələrinin ruhiyəsi, ağanın özünün ruhiyəsi və onunla üzbə-üz duran qoşunun ruhiyəsi və s. Buna da deyək Kərbəlanın necəliyi. Bu gün həmin o Kərbəla necəliyi haqqında inşallah ki, Aşuraya daha elə bir saylı günlər qalıb. Onun haqqında inşallah istiram toxunaq. Bir neçə kəlmə də o haqqda söhbət eləyək. Şərbəna necəliyinə səsə toxunaq. Orda da iki mövzu çıxacaq bizim qarşımıza. Araştırma aparsaq, iki mövzuda gəhə araştırma da aparaq. Və biz Kərbəla'ya nəzər salanda iki qism görürük. İki məsələ ilə üzləşirik. Biri ibrətliklər, ikinci qismi isə örnəkliklər. Yəni bir qism insanlar görür, görürük ki bizlər üçün ibrətdir belgisini sonradan görürük ki bizlər üçün örnəkdir, nümunədir. Cərbalonu belə təsəvvür eləmirik. Bu məclisləri bu formada qurmayaq ki, ancaq Həzrəti İmam Hüseyn əleyhissəlamın çəkdiyi müsibətlərə acıyaq. Rozalar oxuyub ağlayaq. Mərsiyələ deyib sinə dağlıyaq. Bu məclislər o cünnə qurulsun ki biz o tarixdən dərs alaq, o hadisələrdən ibrət alaq, o hadisələrdən özümüzə örnək götürək. Və bu silsilə bu formada davam edərsə həqiqi biz İmam Se məktəbindən dəyərlənə bilərik, həqiqi mənada dəyərlənə bilərik, istifadə edə bilərik. Yoxsa elə bizə özümüzü döymək, ağlamaq, sızlamaq qalacaq və bunlar əlbəttə ki müsbət keyfiyyətlərdir ki doğru halda insan ağlayarsa İmam Hüseyn əleyhissalamə doğru halda bilirsən necədir bu formada yox ki biz İmam Hüseyn əleyhissalaməyə yazır belə bu halda görüb ona ağlayırıq yox bəlkə kişilərin ağlama halı qeyrətindən ağlama halı olmalıdır qeyrətindən ağlamalıdır ki imamına o cündə zülm ediblər qeyrətindən yanır ki niyəmən o zamanda olmamışam niyəmən o zamanda yaşamamışam niyəmən o ağaya kömək edə bilməmişəm qeyrət adıcısıdır səfər elə sənə gətirib xəbər verirlər ki sən gedəndən sonra sənin bir əziz bir dostunun başına bir müşbibəş gətirdilər. İnsan necə yanar ki mən kaş getməyidim. Kaş orada olaydım. Ya insan eşidilir ki bu uşaq olan çağında atasına belə zülümlə öldürülüblər, belə haqsızlıqlar ediblər. Bir qeyrətli kişi necə narahat olar? Ki kaş ki mən o zamanda uşaq olmayıdım, böyük olaydım, atamı uzada bir edim, atamı difada edim. Çibiş ki, kişilərin ağlamağı qadınlarda işim yoxdur. Qadınlar elə bu cür ağlayar. Amma kişilərin ağlamağı gərək qeyrətdən olsun əslinə qalanda. O iki qismə ki böldü, bir qismi ibrətliklərdir. İnsan nedən ibrət alır? Əsasən ibrət alınəsi Hadisələr ibrət alınması şəxslər mənfi şəxslərdir. Mənfi, xoşa gəlməz hadisələrdir ki, insan onlardan ibrət alır. Daha doğrusu, mənfi hadisələrin ağibəti, mənfi şəxslərin ağibətindən insan ibrət alır. Ağamız İmam Cəfər Sadiq əleyhissəlamın soxladı elədilər elə ki, nədən ibret alaq? Dedi: "Asarlardan, xarabalardan, abidələrdən." Qardaş, abidədən ibret almaq olar. Bəli,ən böyük ibret abidələrdir. Məsələn, bizim gözəl Bakımızın ən yaxşı abidələrindən birisi Şirvan şahlar saray idi. O Şirvanşahlar sarayı gərək bizlər üçün birdana ibrət olsun. Nə zəibrət olsun Şirvanşahlar ara ibrət ola. Baxon əzizim. Bu günlər gedin Şirvanşahlar sarayına görəcəksən ki, qısa şalvarlı, şortikli turistlərin biri girir, biri çıxır, uşaqlar ora qaçır, bura qaçır. Biləsən ora haradır? Şirvan şahlarının saray idi. Ki bir zaman o sarayın yanından keçmə mümkün değildi. Bir zaman o saraya barmaqla uzatmağa, barmaqlarını uzatmağa cürət eləmirdilər. İndi görünə haldır. Xan olar, getdi. Nədən ibrət alaq? Ağa, qəbrlərdən ibrət alın. Baxarsan qəbrə, sən Beh zaman bu göblüsə nə edirdi, nə oyun çıxardırdı. Həm nə var? Qalıb ayağımın altında. İbrətdir ula. O mənfi lərin ağqəbəti bizi üçün həmişə ibrət olub. Müsbətlər isə bizlər üçün örnək və nümunədir və Allahın kitabında vəhy yollan Tarixi şəxslər, tarixi hadisələrin hər biri biz üçün ya ibrətdir ya örnəyidir. Allah Firavondan danışır. Allah Namruddan danışır. Adqovmandan danışır. Samuddan danışır. Onlardan danışır, bundan danışır. Nədir bunlar? Mənə Firun lazımdır. Mənə Namrudlar lazımdır. Hələ oxumağımı da müstəhab belə ki, oxuyacaq kitab tutub. Yo. Onların hər biri başınə gələn hər bir hadisə, başlarına gələn hər bir hadisə bizlər üçün, insanlar üçün ibrətdir, ibrət. Namrudun gücündən, qoşlundan danışıb. Hə? Sonra Namrud'un akıbetini gösteriyor. Bir cüzünün elinde öldü. Cüzünün. Şimdi muasir dinlendirilse bir mikrobun elinde öldü. <laughs> bir mikrobdan getdi. Bir virüstan getdi. Firavun'un sertenetinden danışır. Hayat verici su değil. Su da onu öldürür. İbrətdir bu. Nemrud'un Od qovmunun qudretindən danışır. Necə həlak olmasını göstərir. Bunlar hamısı ibrətdir. Nə qədər qudret sahibi olusan, ol Allahla döyüşə bilməzsən. Nə qədər qudret sahibi olusan, ol Allah qarşısında dura bilməzsən. Bunlar hamısı ibrətdir. Hər bəladı Hüseynlə üzbə üz duran şəxslər qoşun bizlər üçün ibrətdir. Ola bilər illərlə biz onları lənətləmişik, bizim gözümüzdə kiçik bir insanlar kimi. Canlanıblar, xeyr. Ömər Səddin adı gələndə bu məcəzəkilər nə deyir? Allah lanət Hürrün adı gelende ne değiller? Allah rahmet eylesin. Ömer Sad elə bilirsən hürdən aşağı adam idi. Ömer Sad elə bilirsiniz ki bir sıradan birisiydi. Sıradan birisini İbn Ziyad İmam karşısına çıkartmazdı. İmam karşısına İmamın İmam mat məqamından uzaq olsun. Hüseynin nüfuzuna bərabər bir adamı çıxartdı İbn Ziyad. Kömər Səid idi. Ömər Səd elə belə adam deyil diyor. Ömər Səd Vəqqasın oğlu idi. Vəqqas Vəqqas İbn Səd. Bizancığım Vəqqas İbn Səd İran fatihi Arabların arasında İslam xilafətində ən hörmət olunan bir qəhrəman sayılırdı o zamanda. Ən hörmət olunan. İndi biz şüşə fağətərlərimizə necə baxar axı? Hə? İran fatihi idi. 100 min qoşun İran qoşununun qabağına 30 min ərəb qoşunu ilə çıxıb məğlub eləmişdi. Nə qədər Qul Caravaj var, dövlət gətirmişdi Ərəbistana, o xilafətə Ömər zamanında. Belə adam değildi ya. O ağacın altında əhdləşən 10 nəfərdən biri idi. Said ibn Waqqas. Ömər Said e, onun oğlu da diqqət eləyisən. Nüfuz sahibi, hörmət sahibi. Ələ Kərbəladan qabağdır Ömərsəd elə hörmətli adamlardan biridir. Elə belə adamdır. İbnə Ziyad boş yerdən ona göndərmədi İmamə sələyəlin qabağını. Gəl İmam Hüseynin qabağını kes. Nəfisçi nə oldu? Orda bəzi məsələlər var. İndi vaxt azdır. Tez bitirəli söhbətimizi, uzanır söhbət. Ömər sad bir macəsiyə toxunub İmam Hüseyn əleyhissalamla danışıqlar aparır. Ki belə razılaşırlar ki Ömər İmam Hüseyn əleyhissalam Kufəyə girməyəcək və arxaya gedəcək. Bir naməz yazır İbn Ziyada, burasına diqqət elə. Ki beytə də eləmir, Kufəyə də getmir. Şamada qoymuram onu getməyə Yezdin yanına. Dala qaydacaq Məkkəyə. İbn Ziyadın əlinə çatır o məktub. Oxuyur, fikirləşir. Yanında da bir məlüm var. Şimr adında. Allah ona lənət etsin. Şimr görür ki, İbn Ziyad çox düşünür. Deyir, fikrin nədir? Deyəsən İmam Hüseynə imkan vermək istəyirsən, getsin arxaya, qalsın bala. Deyir, nədir? Deyir, o arxaya gedəcək böyük bir qoşunla, ordu ilə gələcək sənə də məğlubəliyəcək və onda sən Yezidin cəzasını görəcəksən. Diqqət eləyisən. Nə dey? Bu cümə yazıldı məktub. Ya Hüseynəndəbəy atal, ya qətllə. Əgər qətlləmək fikrində olmasan, imtina eləsən qoşunu verginən kimə? Zilcəpçənə şümrə. Allah rəhmet etsin. Şümrə aparır məktubu verir ona oxuyur məktubu. Dil İbn Ziyadı mən elə məktub yazmışam siyasətçiydilər. Elə məktub yazmışdım ki, o razılaşacaqdı. Sən onu bu məktubu yazdırdın. Kim idi ki, onları qoy kənara. İndi fikrim nədir? Diqqət elə. Fikrim nədir? Dir qoşunu sənə verəsi deyəlm ki, özü özlüyündə düşünür ki, diqqət elə. Öz özlüyündə düşünür ki, mən qoşunu Şimrə verdim də Hüseyn qətl olunacaq. Çünki bilə ləbəyhət olun etməyəcəksən. Verməsəm də elə özüm ordunun başında qalaram. Hüseyni nə edərəm? Qətl edərəm. Diqqət elə. Ordunun başında qalacaq. Ordunun başında qala. Nə qədə qaldı ordunun başında? Baxın, İmam Hüseyn əleyhissalamın şəhadətindən sonra 6 il yaşadı, 6 il. Nə bəlaların içərisində yaşadı. Hər gecə İmam Hüseyn əleyhissalamın qanlı əlləri gəlirdi gözünün qabağında, dəli olmuşdu. Axırda Allah rəhmət eləsin, Muxtarın əli ilə qətl olundu. 6 il altı ilə görə 1400 ilin lənətini qazanıb bu günə qədər. Altı ilə görə əbədi lənət qazanıb. Altı ilə görə peyğəmbər balalarının qanına bulaşıb Ali, bulanıb Ali. İbn Ziyad nə qədər oldu? 6. Il. Yezid nə qədər otururdu taxta? Hüseyni qətl eləməklə 3. Il qətəlisən. İbrət də da bunlardır. Amma Ömərsəd o rəhmet dediyimiz hürrün işini görəvlərdi. Bu nə bəlkə biz Ömərsədə nə edərdi rəhmet oxuyardı ha? Hə? Hüseyn tərəfə də keçməsə idi nə edərdi? Diyar dostunuz bilin. Tərk elərdi qaydardı Kufəyə, onu heçnə eləməyəcəydilər. İndi bəlkədə insanlar bizə doğrudan da elə oxsunuğlımış o. Bala Fahr'dan biri onun adını burda çəkərdi. 5 günlük siyasətdən, 5 günlük vəzifədən ötəri peyğəmbər balasının kanları ilə bulaştırdı. Amah hür nəyədi? Allahın salamı olsun hürrə. Hür nə etdi? O da bir sərkərdə idi, qoşun başçısı idi. O da Kərbəladə idi. O da əməvlərə xidmət edirdi. Bir gecənin içərisində bizə ibrət oldu. İbrət yox, örnəy oldu. Mən hər kənd deyirəm ki, İmam Hüseyn mənə örnək ola bilmir. Yəni mənim gücüm çatmur Hüseyn salamullah əleyh məni üçün bir nümunə olsun. O qədər aləmlü ruhum yoxdur mənim. C Hüseyn mənim üçün Hüseynin elədiyini kim əliyə bilər? Kim edə bilər? Bu qədər hadisələr çi var baş verir Kərbəlada?